Bu həyat mənim atamın həyatıdır. Atam rəhmətə gedəndən sonra, 53-də rəhmətə gedib, mən vərəsəliyimi təsdiq eləməmişdim. Məhkəməyə verdim 2009-cu ildə. Məhkəmə qərarı ilə vərəsəliyimi təsdiq elətdim. Atam mümkündür. Mən uşaqlarımın şəraitini yaxşılaşdırmaq üçün evimin üstündə ev tikmişəm. Məndən əlavə böyür də tikilib. O küsədən tikilib. Mən evimin həyətdən tikmişəm. Bu yaxında məhkəməyə vermişdi, qonşu ilə aradan mübahisəmiz vardı. Məhkəmə bir tərəfli qərar çıxardı, ekspert təyin edib. Ekspert gəlib, demək, ancaq mənim tikdiyim evi deyir ki, qanunsuzdur. Buna indi baxanda mən 12 nəfərdən ibarət uşaqlarım var. Özü də mən uşaqlarımı yetim böyümüşəm 90-cı ildən, tək evlənməmişəm. Uşaqlarımı oxutmuşam, şərait qurmuşam onlar üçün. Ki, şəraitləri olsun, 4 ailəyik biz burada. Bu evdə 4 ailə yaşayırıq. Bu necə olur ki, mən böyrümdə onu tikib, şəxsi gəlir üçün satıb 4 mənzil. Onu qeydiyyata alırlar dünya, məni yox. Məhkəməyə müraciət etdiniz? Bəli, məhkəməyə müraciət etdim. Məhkəməyə, indi o iqtisad məhkəməsində vermişəm. Bu, amma bu ilə qonşu ilə ki, mübahisəm var. Ekspert təyin edib, hakim. Ekspert gəlir, demək, sən necə ekspertsən? Həyəti görürsən, həyət hamısı zəbt olunur. Yarı küsədən tikiblər, yarı həyətdə ağacları kəsib tikiblər. Hamısının şəkili var məndə. İndi bu həyətə baxanda, görsənir ki, bu həyətdə iki hissədən ibarətdir. Aşağı baş 86 kvadrat, yuxarı 137. 86 kvadrata baxın orada, indi görəcəksiniz, çəkərsiniz. 86 kvadratı 4 kvadrat, 5 kvadrat bölüblər. Orada 500 kvadrat ev var. Bütün həyətin, demək olan həyətin ortası 460 ya 480 kvadrat boş yerdir. Ki, həyətin içində ağaclar ki, çıxıb əyləşməyə, zada, hamısı zəbt olunub, ağaclar kəsilib, hamısı tikilib. Bu palatka deyir ki, qurasan, sökəsən. Mənim xahişim odur ki, bir ekspert təyin eləsinlər. Gəlsinlər, görsünlər ki, bu həyət necə olur. Necə olur, bir dənə mən damı tikmişəm. Bu həyət bütün zəhd edib tikiblər, bu görsən mi? Bu qanunsuz deyil mi ya? Bu həyətdən, burdan o 86 kvadrat ev var idi. Kağızla, dokumentlə, şey var da, tək pasport var. Amma baxın, görün, burdan, bax, o hamısı görsənə necə. Burada 86 kvadrat ev var. Burada 500 kvadrat ev var. Həyətin, o yəndə 86, həyətin içi 500 kvadrat olmalıdır. Həyət. Burada yox qalmıyor. Hamısını zəbt edib tikiblər. Bax, bu bunun evidir. Buna 12 kvadrat yazıblar. Bu 12 kvadrat deyil mi? 6 özünə, 3 oğluna, 3 qızına. Bu həyətdə elə bir çəkəndə, bu qonşuya buradan 26. Gəlib ora yazıblar ki, 26 burdadır. Amma orada deyir axı 26. Satmışsan o qonşuya. O alıb onundur. 26 gəlib bura düşüb. 26 oradan 86-dan bölüb veriblər. Onu hardan oldu onun evi? Gəlib qonşunun evinə deyəcək, həyətinə deyəcək. Satmışsınız da bunu. Həyət bu kimdən başlayıb. Kimdən başlayıb. Bu da sonra tikib, ərdəxan aldı, qoşuyub, yaxşı adam. Yaxşı. Gəlir bura, bax. Burada qutarır. Bu üstü tikdi mən. Sonra buradan bana gəlir bura artırır. Şimdi bir daldan çək görsənsin. Bax, bana hamısı artırır. Qutarır həyə. Buradan oyuna da artırılır. Qabağa nə qədər çıxmıyorlar. İndi həyətdən yadımdan çıxdı göstərim, indi göstərim həyətdən. Bunlar hamısı qanunsuz gəlir. İndi həyətdən o hardan keçir, başlayır həyətin. Həyət var, buradan başlanır. Buradan başlanır, düz axıracan. Demək, bu həyətin bu yan küsədən tikilib, bu yan həyətin ağacdan yeri tikilib.
O əmri göz hamısı burdadır. Şəkilini çəkmişəm. Var məndə, necə ağacda kəsən yeyir. Hamısı var. Demək, bu hamısı qanunsuzdur. Yoxsa bir daha bunu qanunsuz gördülər. Ekspert, nəyə gəlib burada? Sən necə ekspertsən ki, ya? Bunu görmüşsən, bunu görmürsən ki, bunun bir metr evinin kağıdı yoxdur. Hələ bir şey vermişdim ona, dex pasportu vermişdim. Sən necə ekspertsən, görmürsən ki, ya? Bu evlərin arası 2 metr, 3 metrdir. Zəhvdə onun belə evlər olmaz. Sən necə ekspertsən? Çünki sən bir tərəflisən, marağın olub sənin. Ona görə belə qanun verirsən. Ona görə xahiş edirəm, dərcən ekspert təyin eləsin. Nə gəlsin, nə baxsınlar. Qanunsuzdur, kimin qanun, hamısını söksünlər.